Biz sakinlerin müraciəti əsasında sosial problemleri işıqlandırırıq, diqqət çəkirik və ən əsası öyrənməyə çalışırıq ki, problem nə vaxt həllini tapacaq. Əksər vaxtlar aidiyyatı qurumlar məsələlərə dərhal reaksiya verir və problemlər həllini çox keçmir ki, tapır. ATV xəbərin işıqlandırdığı daha bir problem həllini tapdı. Söhbət Bakıxanov qəbristanlığının baxımsız vəziyyətdə olmasından gedir. Sujeti izləyək, görək problem aradan necə qaldırılıb və təkrarlana bilərmi? Bir müddət öncə ATV Xəbər komandası olaraq Bakıxanov qəbristanlığının baxımsız vəziyyətdə olması ilə bağlı məsələni işıqlandırmışdıq. Artıq məsələ öz həllini tapıb, belə ki, Bakıxanov bələdiyyəsi tərəfindən qəbristanlıq ərazisində abadlıq təmizlik işləri görülür. İşlər çərçivəsində qəbristanlıq ərazisində alaqlar biçilir, qəbirlərin ətrafı isə təmizlənir. Sabunçu rayon Bakıxanov bələdiyyəsinin sədri Ramiz Nəsibov deyir ki, bu müddət ərzində qəbristanlıq heç bir qurumun balansında olmayıb. Bunun üçün də qəbristanlıq az da olsa diqqətdən kənarda qalıb. Ancaq qərara alınıb ki, qəbristanlıq ərazisi tam yenilənsin. Qısa bir müddət ərzində bu qəbristanlıq daxil yollarına asfalt örtüyü vuracaq və bəzi yerlərdə daxili xırda zibil qutuları yerləşdirəcəyik. Hal-hazırda bizim qəbristanlığın girişində məşhət tullantılarının daşınması üçün zibil meydançası var və deyərdim ki, o gündə iki dəfə həm səhər, həm günortadan sonra daşınır. Ramiz Nəsibov qeyd etdi ki, həmçinin qəbristanlıq ərazisində 16 yerdə kamera quraşdırılacaq, giriş hissədə isə qəbristanlığın iş qrafiki barədə lövhə, eyni zamanda vətəndaşların təklif və şikayətlərini öyrənmək üçün qutu yerləşdiriləcək. Sadalanan işlərin bütünü isə bu ayın sonuna qədər tamamlanacaq. Əkbər Əlizadə, Əziz Əzizov, Məhəmməd Hacızadə, ATV Xəbər.